Bugün ölkəmizdə Meliorasiya ve Su Təsərrüfatı İşçiləri Günüdür. Qəbələ Suvarma Sistemləri İdarəsinin əməkdaşları bu münasibətlə ümumilli lider Heydər Əliyevin abidəsini ziyaret ediblər və onun önünə gül dəstələri qoyublar. Bugün 5 iyun Meliorasiya ve Su Təsərrüfatı İşçilərinin peşə bayramıdır. Elə bu məqsədlə biz hal-hazırda Qəbələ Suvarma Sistemləri İdarəsindəyik. Öncə burada çalışan bütün mütəxəssisləri bu bayram münasibəti ilə ürəkdən təbrik edirik və eləcə də onların ürək sözlərini eşitmək üçün Qəbələ televiziyasının mikrofonunu onlara sarı istiqamətləndiririk. Mən öz tərəfimdən bütün kollektivimizi və həmçinin bütün həmkarlarımızı Meliorasiya və Su İşçiləri bayram münasibətlə ürəkdən təbrik edir. Hamısına rifah və can sağlığı arzulayıram. Bizim əsas qarşıya qoyulan məsələ sizə də məlumdur ki, son illərdə suyun qıtlığı ilə əlaqədar qarşıda duran məsələlər vardır. Bu, Prezidentimiz tərəfindən də qarşıya qoyulan məsələlərdir ki, kanalların beton üzlüklə örtülməsi. Tərəfimizdən bu işdə bizim Qəbələ rayonunda da aparılır. 14 kilometr kanal beton üzlənmişdir. Son ildə 3 kilometr, yəni 3000 paqonometr kanal, onun 2000 paqonometri Qəbələ şəhər ərazisində, 1044 paqonometri ovculuq kanalının üstündə beton üzlüyü çəkilmişdir və bu günlərdə yekunlanmışdır. Qarşıda duran məsələ həmin işlərin davam etdirilməsi, beton su itkilərinin qarşısını almaq üçün, əhaliyə suyun vaxtında itkisiz çatdırılması üçün bu işlər davam etdiriləcəkdir. Bundan başqa bizim əsas məsələlərdən biri sahil bərkitmə işləridir. Hal-hazırda Qəbələ şəhərinin mühafizəsi üçün sahil bərkitmə işi aparılır, beton bəndlər, mühafizə bəndləri qurulur, bu iş davam etdirilir. Və bu prezidentin bu 17 ildə Qəbələ rayonunda sahil mühafizə işlərinin deməmək olmaz. 14 kilometrə yaxın beton bənd tikilmişdir Qəbələ rayonun ərazisində. Burada təbii ki 5 dağ çayımız var. Bu dağ çaylarında əsas Dəmirəquran çayında həmin mühafizə bəndləri inşa olunur və hal-hazırda davam etdirilir. Qeyd edək ki, Azərbaycan Meliorasiya və Su Sistemləri Açıq Səhmdar Cəmiyyətinin Qəbələ Suvarma Sistemləri İdarəsi 1988-ci ildən sərbəst fəaliyyət göstərir. Lakin o, göstərilən tarixdən əvvəl aid olduğu strukturun Ağdaşda mövcud olan müvafiq idarəsinin nəzdində olub. Əvvəlcə onu qeyd edim ki, Azərbaycanda digər peşə sahiblərinin ənənəvi, rəsmi bayram günü olduğu kimi əsası vaxtı ilə ulu öndərimiz tərəfindən rəsmi olaraq rəsmiyyətə salınmış Azərbaycan Meliorasiya və Su Təsərrüfatı və Su İşçiləri Bayramı günü iyun ayının 5-də qeyd edilməsi rəsmiləşdirilmişdir. Mən əvvəlcə bu fürsətdən istifadə edib bu bayram günü münasibəti ilə Azərbaycan Respublikasında Azərbaycan Meliorasiya və Su Təsərrüfatı sahəsində işləyən bütün işçiləri, başda cəmiyyətimizin yeni sədri Zaur Mikailov cənabları olmaqla hamını ürəkdən təbrik edirəm və onlara işlərində müvəffəqiyyətlər arzulayıram. Qeyd etmək istəyirəm ki, Azərbaycanda bu sahədə fəaliyyət göstərən idarələrdən biri də Qəbələ Suvarma Sistemləri İdarəsidir. Qəbələ Suvarma Sistemləri İdarəsində bugün bu sahədə 100-dən artıq bu kollektivin işçisi vardır və kollektivimizin əsas işi Qəbələdə kənd təsərrüfatı istehsalı ilə məşğul olan insanların suvarma suyuna olan tələbatının təmin edilməsindən ibarətdir. Məlumat üçün bildirim ki, bugün Qəbələ rayonunda Qəbələ Suvarma Sistemləri İdarəsi 15.924 hektar suvarılan sahəyə 972 kilometr kanal və axlardan ibarət suvarma şəbəkəsi vasitəsilə xidmət edir. Hal-hazırda bütün Respublikada olduğu kimi Qəbələ rayonunda da kənd təsərrüfatı işlərinin qızğın vaxtıdır və bununla əlaqədar bizim də işlərdə qızğın, bizim kollektivdə
deməli müntəzəm, demək olar ki, ayın şənbə, bazar, bayram günləri də daxil olmaqla fasiləsiz iş rejimində iş aparılır. Məqsəd isə Azərbaycan dövlətinin başçısının verdiyi tapşırıqla əlaqədar, yəni Azərbaycanda qeyri-neft sektorunun inkişafına dəstək verməkdən ibarətdir. Hal-hazırda bütün dünyada olduğu kimi respublikamızda da şirin su hövzələrində su qıtlığının yaranması məsələsi gündəmdədir. Bununla əlaqədar dövlətimizin rəhbəri hörmətli Prezidentimiz Cənab İlham Əliyev son illərdə bu sahədə aparılacaq işlərə barədə ciddi tapşırıqlar vermiş və bununla əlaqədar dövlət səviyyəsində də yüksək tədbirlər həyata keçirilir. Bunun əyanı misalı olaraq sizə deyim ki, Qəbələ rayonunda artıq 12 kilometrə qədər əsas su ötürücü kanallarımıza su itkisinin qarşısını almaq üçün beton üzüklər çəkilmişdir və bu işdə bugün də davam etdirilir. Qəbələ ərazisində yağış, qar, o cümlədən yeraltı sular hesabına formalaşan çaylar var ki, onlardan suvarmada fəal istifadə edilir. Bu baxımdan su təsərrüfatı işçiləri öz peşə bayramlarını nailiyyətlər, uğurlar və təbii ki, həm də müəyyən problemlərlə qarşılayırlar. Bugün bizim peşə bayramımızdır, 5 iyun melioratsiya günüdür. Mən bu münasibətlə Azərbaycan Melioratsiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin Sədri Zaur Mikayılov cənabları başda olmaqla bütün kollektivi səmimi qəlbdən təbrik edir. Onlara uzun ömür, can sağlığı və tutduqları bu çətin və şərəfli yolda müvəffəqiyyətlər arzu edirəm. Cari ildə biz deməli su ikisinin qarşısını almaq məqsədi ilə beton üzlüklü kanalları işləyib tam hazır vəziyyətdədir. Bu ildə inşallah yenə bu məqsədlə Zarağan və Oculu kanallarının beton üzlüyə alınması, Zarağan kanalında 800 paqon metr və Oculu kanalında da 1 kilometr kanalın beton üzlüyə alınması işlərini görəcəyik inşallah. Bundan başqa Qəbələ şəhərinin sel sularından mühafizəsi məqsədi ilə 120 paqon metr daş beton bəndin əsaslı təmiri işləri görüləcəkdir. Meliorasiya və Su Təsərrüfatı İşçiləri Günü münasibəti ilə Qəbələ Suvarma Sistemləri İdarəsinin əməkdaşları arasında fəxri fərmana layiq görüləndə oldu. Bu, idarədə sürücü işləyən Vəliyev Əli Ələsgəroğludur. Bax, siz bugün peşə bayramınızla əlaqədar olaraq fəxri fərmanla tərtif olunmuşsunuz. Biz də təbrik edirik sizi. Ancaq öyrənmək istəyərdik ki, bax, hansı işləri keçirirsiniz bu münasibətlə? Çox sağ olun, təbrikinizə görə. Mən çox sevinç işləri hiss edirəm və bütün iş yoldaşlarıma da arzu edirəm ki, onlara da belə fəxri fərmanlar verilsin. Bütün müdiriyyətə, nazirimiz başda olmaqla hamısına təşəkkür edirəm məni bu fəxri fərmanla tərtib elədiklərini görə. Mən bugündən sonra çalışacağım ki, daha da fəal iştirak edeyim, idarənin bütün işlərində yaxından iştirak edeyim, hər bir tapşırıqları yerinə yetirin. Layiqincə öz vəzifəmi yerinə yetirir. Su həyatdır deyiblər. Bu baxımdan meliorasiya və su təsərrüfatı işçilərini peşə bayramları münasibəti ilə ürəkdən təbrik edir, onlara su kimi saf və duru həyat arzulayırıq.